Müharibə veteranlarına ödənilən Azərbaycan Respublikası prezidentinin təqaüdünün aylıq məbləği 80 manat müəyyən edilmişdir. 2019-cu il aprelin 1-inədək kommunal nəqliyyat və digər xidmətlərə görə sosial müavinət alan şəxslərə həmin sosial müavinətin əvəzinə əmək pensiyası alan və döyüşən ordunun tərkibində xidmət etmiş müharibə iştirakçılarına, habelə döyüşə məruz qalılan ölkədə hərbi xidmət borcunu yerinə yetirmiş hərbi qulluqçulara əmək pensiyasının sığorta hissəsinə əlavə vəzifə verilir. Azərbaycan Respublikası Prezidentinin təqaüdünü və müharibə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə qədər 50 olan şəxslərə, 1941-45-ci illər Böyük Vətən Müharibəsi iştirakçılarına, II Dünya Müharibəsi dövründə Lelinqrad şəhərinin mühafizə zamanı şəhərin müəssisələrində idarə və təşkilatlarda işləmiş və Lelinqradın müdafiəsinə görə medalı, Lelinqrad mühafizəsində yaşayan döyüş nişanı ilə təltif edilmiş şəxslərə Ümmi səbəblərdən orqanizm funksiyalarının 81-100% pozulmasına görə əlliyi olan şəxslərə, ümmi səbəblərdən orqanizm funksiyalarının 81-100% pozulmasına görə gözdən əlliyi olan şəxslərə, Azərbaycan Respublikası Prezidentinin təqaüdünü almaq hüququ olan şəxslərə, Azərbaycan Respublikası Prezidentinin qeyd olunan təqaüdlərindən yalnız biri ən yüksəyi verilir.